Yevlaxda bir nəfərin ölümünə səbəb olan ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza gecə saatlarında Yevlax-Zaqatala-Gürcüstan magistral yolunun rayonun Xanabad kəndindən keçən hissəsində qeydə alınıb. Magistralda hərəkətdə olan VAZ-2107 və Mercedes markalı mini avtomobilləri toqquşub. Dəhşətli qəza zamanı avtomobillərdən birinin sürücüsü 28 yaşlı Ağdaş rayon sakini Elvin Cabbarov hadisə yerində dünyasını dəyişib. Nəqliyyat vasitələri isə deformasiyaya uğrayıb. Qeyd edək ki, hadisənin yaşandığı magistral yol yeni çəkilib. Orada sürət həddini göstərən lövhələr quraşdırılıb. Ötmə əməliyyatını tənzimləyən xətlər çəkilib. Əraziyə polis əməkdaşları cəlb olunub. Avtotexniki ekspertiza təyin edilib. Faktla bağlı araşdırma aparılır.